Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Mike Pompeo Türkiyə prezidenti ilə səudiyyəli jurnalistin yoxa çıxmasını müzakirə edib. Kırım regionunda kollecə silahlı hücum olub. Kanadada marihuana leqallaşdırılır. ABŞ dövlət katibi Mike Pompeo səudiyyəli jurnalistin yoxa çıxması ilə əlaqədar təhqiqatın nəticələrinin bütün dünyaya nümayiş etdiriləcəyi barədə Səudiyyə Ərəbistanı liderlərinin razılığı aldıqdan sonra Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla görüşüb. Pompeo Erdoğanla Cəmal Xaşıqçı barədə bağlı qapılar arxasında danışıqlar apardıqdan az sonra Ankaranı tərk edərkən müxbirlərin suallarını cavablandırmayıb. Pompeo Xaşıqçının yoxa çıxmasını Kral Salman və onun oğlu Şahzadə Məhəmməd bin Salmanla müzakirə etdikdən bir gün sonra Səudiyyə Ərəbistanından Türkiyəyə yola düşüb. Ər-Riyadı tərk etməzdən əvvəl Pompeo krallığın şəffaf araşdırmaların aparılacağını vəd etdiyini bildirib. Müxbirin Xaşıqçının sağ olması və ya ölməsi barədə sualını Mike Pompeo mən faktlar barədə danışmaq istəmirəm, onlar da bunu istəmir. Onlar bu istintaqın tamamlanmasını istəyir və məncə bu ağıllı fikirdir. Bundan sonra isə biz nəticələri, onların işini qiymətləndirəcəyik deyə cavabında bildirib. Wall Street Journal çərşənbə axşamı məlumat verib ki, səudiyyəli agentlər Xaşıqçını döydükdən və halsız vəziyyətə gətirdikdən sonra onu öldürüb və daha sonra doğrayıb. Qəzet yazır ki, Türkiyə rəsmiləri audio yazıdan əldə edilən detallar da daxil olmaqla dəlilləri Səudiyyə və ABŞ rəsmiləri ilə bölüşüb. New York Times və Washington Post məlumat verib ki, 15 türkiyəli rəsmidən bir neçəsi şübhəlilərin Səudiyyə təhlükəsizlik xidməti və Şahzadə ilə əlaqəsi olan adamlar olduqlarını bildirib. Associated Press-ə müsahibəsində ABŞ prezidenti Donald Trump Səudiyyə Ərəbistanına qarşı artmaqda olan təzyiqləri tənqid edib. Lakin bəzi ABŞ qanunvericiləri Türkiyənin səudiyyəli agentlərin Xaşıqçını öldürülməsi versiyasını qəbul edib. Rəsmilərin bildirdiyinə görə bugün Qara Dənizin Kırım regionundakı kollecə silahlı hücum olub. 18 nəfərin qətlə yetirildiyi, çoxu yeniyetmə olmaqla 50-dən çox insanın yaralandığı xəbəri verilib. Kollecin direktoru silahlıların əvvəlcə kafeteriyaya girərək bomba atdıqlarını və bundan sonra binada qarşılarına çıxan hər kəsi güllə atəşinə tutduqlarını deyib. Hüquq mühafizə orqanlarının rəsmiləri hadisəni terror hücumu kimi qiymətləndirib. Hadisə yerindən edilən çəkilişlərdə zirehli maşınların və silahlı hərbi dəstələrin Kırım regionundakı Kerç şəhərinə yaxınlaşdıqlarını görmək olub. Rəsmilər yerli sakinlərə təhlükəsizlik tədbirləri olaraq uşaqlarını məktəb və bağçalardan götürmələrini tövsiyə edib. Kollecin direktoru Olga Gribennikova mətbuat orqanlarına verdiyi şərh zamanı şagirdlərin cəsədlərinin məktəb boyu hər yerdə olduğunu deyib. Hüquq mühafizə orqanı olan İstintaq Komitəsi kollec kafeteriyasında partlayıcı qurğu aşkar edildiyini bildirib. Kanada Uruguaydan sonra marixuananın istifadəsi və satışını qanunləşdirən ikinci və ən böyük ölkə oldu. Oktyabrın 17-sindən etibarən Kanadanın 13 əyalətinin qanunlarına uyğun olaraq yaş həddi 18 və ya 19 olan hər kəs istər hökumət, istərsə də fərdi şəxslərə məxsus mağazalardan marixuana əldə edə biləcəklər. Marixuananın tibbi məqsədlə istifadəsi Kanadada 2001-ci ildən bəri qanunidir. Çərşənbə günü Kanadanın bir neçə bölgəsində marixuananın satışını həyata keçirən mağazalar fəaliyyətə başlayıb. Yerli vaxtla saat 12-ni keçdikdən sonra yüzlərlə insan Saint Jones şəhərindəki satış məntəqələrinə axın edib. 95 illik qadağanı qaldırmaq hazır ki, başnaziri Justin Trudeau'nun seçki kampaniyasının əsas vədlərindən biri idi. Hökumətin ümidlərinə baxmayaraq, qara bazarın bir gecədə yox olması gözlənilmir. Kanadanın Mətbuat Ədliyyə Nazirliyinə əsasən verdiyi məlumata görə, qara bazarın tamamilə aradan qaldırılması üçün 4 ilə yaxın vaxt tələb edilir. Müxalifət partiyaları isə hökuməti marixuananın qanunləşdirilməsinə tələsdiyini deyib. Son rəy sorğularına görə Kanadalıların 70% marixuananın leqallaşdırılmasının tərəfdarıdır. Bu həftə Birləşmiş Ştatlarda Mega Millions və Powerball lotereyalarının uduş məbləği 1 milyard dollardan yuxarıya qalxıb. Mega Millions üçün jackpot rekord məbləğə 667 milyon dollara çatıb ki, bu lotereyanı udan şəxs nəqd olaraq 380 milyon dollar ala bilər. Çərşənbə axşamı oynayan lotereyanın uduş nömrələri bunlar olub. 3, 45, 49, 61, 69, Mega Ball 9. Əgər bu nömrələrlə olan lotereyanı udan olmayıbsa, cümə günü uduş məbləği 868 milyon dollara yaxın olacaq.
Bu gün oynanılan Powerball jackpotu isə təqribən 345 milyon dollardır. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından sizlə sağlaşıram. Salamat qalın.